Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləzəridə 92-91-170 marşrutlarından 300-350 metr məsafədə 2 dənə 3 otaqlı evimiz satışa çıxıb, hörmətli izləyicilər. Eyni proyektli evdir. İndi birini çəkəcəm, hal-hazırda evlərdə təmir işləri gedir, tamamlanmaq üzrədir. Qoşadaşdan inşa edilmiş evlərdir. Bura həyət yanı sahəsidir, bu hərəsinin darvazaları ayrı-ayrıdır. Bir həyətdən, bir yoldan 2 dənə darvaza qoyulacaq. Biri bu tərəfə, bir evə qoyulacaq. Biri də bu evə, həyətinə qoyulacaq. Darvazalar tam qoyulub, ev tam təmiri vəziyyətdə veriləcək. Həyəti tam etlə döşənəcək. Hündür kürsülü evlərdir, qiyməti də münasibdir. Otaqlar da geniş otaqlı evlərdir. İndi girəyin evin içindən də tanış olaq, həyəti ilə tanış olduz. Girən kimi bura dəhliz hissəsidir. Haradasa 150-160 eynidir. Bax, bura bu hissələrə metlaq vurulacaq. Ağartma işləri gedir. İndi qurulmağı gözləyirlər, hörmətli izləyicilər. Girən kimi burada sol tərəfdə bir mətbəxdir. Geniş bir mətbəxi var. Haradasa 16 kvadrat mətbəxi var. 15-16 kvadrat rahat var. 15 kvadrat minimum, 14 kvadrat belə deyək. Bura mətbəx hissəsidir. Evin üzrə gün tərəfi. Gün tərəfə tikilib, yəni işıq düşən tərəfədir. Burada sağ tərəfdə bir zaldır. Zalın eni 4 metrənin 5.50-yə zalıdır. Burada aboyları siz özünüzdə seçə bilərsiniz. Qapıları özü seçə bilərsiniz. Yəni bunun üstünlükləri, yəni belə var, hörmətli izləyicilər, müştərilər. Rahat gəlib, yəni aboyları, qapıları özü seçə bilərsiniz. Bax, burada da yuxarı açıbanlar vurulub. Burada təxmini haradasa 14 kvadrat olar. Bir otaqdır, 14 kvadratlıq otaqdır. Bir yataq otağı da buradadır. Burada təxmini ilə 15-16 kvadrat olar. Otaqları normal otaqlardır. Hal-hazırda yenə deyirəm, qeyd edirəm, işlər gedir. Qeyd edirəm, aboyların qapıların özü seçə bilərsiniz. Hətta hamamın kafel metlaq rəngini də özü seçə bilərsiniz. Burada stəşkəsi verilib. Yuxarıdan da əlavə dəhlizə də işıq düşmək üçün yuxarıdan pəncərələr də qoyulub. Yəni ev tam keyfiyyətli vəziyyətdə, tam gözəl vəziyyətdə təmir olunub, veriləcək. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik, hörmətli izləyicilər. Bəyənməyi unutmayın, abunə olmağı unutmayın. Allah ev olmayanlara ev qismət eləsin, kim alsa Allah xeyrin versin.